Şuşada bugün Azərbaycan Prezidenti tərəfindən təməli qoyulan məscid modern memarlıq üslubunda layihələndirilərək inşa ediləcək. Məscidin memarlıq təməlini Azərbaycanda zəfər gününün rəmzi olan 8 rəqəmi təşkil edir. Bu rəqəm həm də sonsuzluğu, əbədiliyi təcəssüm etdirir. Məscidin 2 minarəsi 11 rəqəmini əks etdirməlidir. Bu, Şuşa şəhərinin və Qarabağın 11-ci ayda tam işğaldan azad edilməsini simvolizə edir. Günbəzi mozaika ilə bəzədiləcək məscidin layihələndirilməsi İtaliyanın Simmetrico şirkətinin iştirakı ilə Azərbaycanlı və İtalyan memarlarla birgə həyata keçirilib. Məscidin xarici səthi Şuşanın qədim məscidinin minarələrini istifadə edilən həndəsi naxışlarla bəzədiləcək. Bu memarlıq elementi Şuşanın firavan və uğurlu gələcəyinə əminliyi keçmişlə bugün arasındakı əlaqəni vurğulayacaq. Layihələndirmə 8 rəqəminin həndəsi proyeksiyalarını təkrarlayacaq, məscidin daxili ilə xarici görünüşü arasında əlaqə yaradacaq. Xəbərləri davamlı və ilk izləmək üçün kanala abunə olmağınızı xahiş edirik.